Qəşəş Qubanın ən səfalı kəndlərindəndir. Amma yerli sakinlərin dili ilə desək, Qəşəşin səfasını turistlər cəfasını onlar çəkir. Niyəsi də odur ki, torpaq sahələrini onlardan dəyər dəyməzinə alıb, yerində istirahət mərkəzləri tikirlər. Bu alqı satqıya məcburiyyətdən razılaşanlar da var, torpağından vaz keçmək istəməyənlər də. Torpağımızı bələdiyyə tərəfindən zəbt olunub, hasara alınıb, nə qədə yerləri şikayətləmişik, baxılmır. Açmır hasarı, torpağımızı vermir. Səbəb bu göstərilir ki, ora mənim torpağımdır, mənim babam yer olub. 14 il əvvəl Salahovlar ailəsinə 76 sot pay torpağı ayrılıb. Deyil ki, bu torpaqdan istifadə etmək onlara nəsib olmur ki, olmur. Torpaq komitəsindən təsdiq edib ki, akt tərtib ediblər ki, həqiqətən də torpaq mülkiyyətçiləri bizim sayılıb torpaq. Amma ki, xeyri yoxdur, yenə baxılmır. Deyir ki, mənim torpaq mənimdir. Deyir ki, dədə-baba torpağımdır mənim. Hasarı açmır. Biz də məcbur olub polis şöbəsinə, icra hakimiyyətinə, yerli orqanlara şikayətləmişik, heç biri baxmır, əhəmiyyət vermirmiş. Bu da Bakı torpaq və xəritə çəkmədən nümayəndə gəlib. Raziyə Salahovanın adına rəsmiləşdirilmiş torpağın ona məxsusluğunu adiyyəti qurumlar da təsdiqləyir. Təsdiqləməsinə təsdiqləyir, amma bu hasarları söküb torpaqlarından əngəlsiz istifadələrinə yardım edən yoxdur ki, yoxdur. Oradan biz bağ qonşunun, hətta o qonşunun evi də düşüb. O bilmirəm necə verilibsə o vaxtı toy, ona yaşayış evi kimi. Həmin ev də düşüb plana. Gördünüz bu ev, qonşunun ev. Ev də dikilib burada. Hansı qərarla, necə verilib bilinmir. Bakı xəritə çəkmə gəldi, ölçdü, metrələdi, həmin yeri də keçdi, getdi. 2000-ci ildən gedib. 2000-ci ildən. Bu vaxta kimi heç bir torpaqdan istifadə edə bilmirik. Qəşəş bələdiyyəsinin sədri Faiq Mirzəliyev Salahovların dedikləri ilə razılaşmır. Çıxış yolu kimi məhkəməyə müraciəti göstərir. Onların torpaqları bizim torpağımızla, şəxsən özümüzün torpağı ilə, ailəmizin torpağı ilə qonşudurlar. İslahat gedəndən sonra yerdə yer köçürmə olmalı idi. Vətəndaşları dəvət eləyib, bütün torpaqların nöqtəsi ilə göstərməlidir ki, bəli, bu sizin sərhəddə, bu sizin sərhəddə. Bu bizim Qəşəş şəhərimizdə bu olmadı deyə nə var, əvvəllər cəmaat hamısı istifadə edirlər. Onların atası, onlar da yuxarıda istifadə, başqa yerlə istifadə edirlər. Torpaq komitəsində məsəl üçün gedib istihad dövrü, o vaxt komitədə başa çıxmayan insanlar bu forma alınıb. Polis şöbəsindən olurlar. Ərcər Nazirliyində məktubları var. Hamısını bunlar cavablandırıblar. Axırda görə verin məhkəmə bir çoxsa həll etsin də. Elə hüquqşünas Vaqif Aliyev də bu mübahisənin yalnız hüquqi müstəvidə həllini görür. Dövlət Torpaq Xəritə Çəkmə Komitəsi Salahovlara aid olan torpağa 76 sotuna akt veribdirsə, burada artıq Salahovların həmin torpağa hüququ var deyə artıq sənədləri var. Burada kiminsə həmin torpağa Salahovların faktiki sahibliyi etməsinə maneçilik törədirsə, Salahovlar adiyyəti məhkəməyə həmin şəxslərin və digər şəxslərin həmin torpaq sahəsindən çıxarılması barədə iddia verməlidir. Salahovlar məhkəməyə üz tutacağını tutacaqlar. Məhkəmənin ədalətli qərarına da inanırlar. Amma məhkəmənin onları mülkiyyətçi kimi tanımasından sonra problemləri həll olunacaqmı, ondan əmin deyillər.